realizəcə Xırdalan şəhərindəyik. Gördüyümüz bu 2 mərtəbəli, 4 otağlı həyət evi yeni satışa çıxarılır. Evimiz yerləşir 596 nömrəli avtobusun təqribən 15-20 metrliyində. Çox gözəl bir ərazidə həyəti də var. Evimizin sonunda həyətini sizə təqdim edəcəm. Çəkilişə başladıq qonaq otağının. Onda qeyd etdim ki, evimiz əşyalı və əşyasız şəkildə satılır. İrəlləyən dəqiqələrdə bütün satış növünü mən sizə ayrı-ayrılıqda xırdalayacağam. Sağdan ikinci mərtəbəyə qalxan pilləkən dəhliz hissədir. Solda sizə çəkib göstərdim qonaq otağını, burada isə yerləşir mətbəx hissəsi. Gəlin yəni, buranda işığı yandıraq. Görürsüz mətbəx hissəsidir, mebellə təchiz olunub. İstilik sistemi kombidir kombi radiatorlar quraşdırılıb. Burda isə yerləşir birinci mərtəbənin hamam otağı bütün aksessuarlarla təchiz olunub. Dəyərli izləyicilərimiz, evimiz əşyalı şəkildə 75.000 manata satılır. Əşyasız olaraq isə 70.000 manata satılır. Sənədi qiymətləndirmə MMC-dir. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşir 3 yataq otağı və sanitar qovuşaq. Əgər sizin də belə gözəl evləriniz, mənzilləriniz varsa satışda, buyurun bizimlə əlaqə saxlayın. Biz sizə onların satışında köməkliyi göstərək. Və ya xod bütün elanlarımızla bağlı məlumatlar almaq istəyirsinizsə, buyurun. Ekranın aşağı hissəsində başlıq bölməsində qeyd olunan nömrələrlə əlaqə saxlayıb bütün məlumatları ala bilərsiniz. Siz bu evi həm əşyalı, həm də əşyasız şəkildə əldə edə bilərsiniz. Burda isə yerləşir sonuncu, yəni 4-cü otağımız. Ümumilikdə 4 otaqdan ibarət, 2 mərtəbəli həyət evi təqdim edirəm sizlər üçün. Xırdalan şəhərində 596 nömrə və avtobusun 15-20 metrlik məsafəsində. Uğur marketə yaxın bir ərazidə. Gəncət evimizin həyət hissəsinə baxaq. Evimizin həyət hissəsidir. Kiçik bir həyəti var, qeyd etdiyim kimi. Avtomobil daxil olmur, amma rahatlıqla stol tutup qoyub otura bilərsiz. Dəyərləndirəyimiz əşyasız dedikdə evdə qalacaq kombi, radiatorlar və mətbəx mebeli. Əşyalı dedikdə isə bütün əşyalar evdə qalacaq. Satış qiyməti əşyalı 75.000 manat, əşyasız isə 70.000 manatdır. Bu günə bu qədər növbət çəkilişdə görüşərik.